Gürcüstanda parlament binası ətrafında vəziyyət gərginləşib. Belə ki, binayı mühasirəyə almaq istəyən etirazçılarla polis arasında bir neçə dəfə qarşı durma yaranıb. Hüquq mühafizə orqanlarının əməkdaşlarına su şüşələri atılıb. Polis ona dək aksiya iştirakçısını saxlayıb. Əraziyə çox sayda xüsusi təyinatlı polis qüvvələri cəlb edilib. Asayiş keşikçiləri iştirakçılara su şırnağı ilə müdaxilə edib. Bildirək ki, Gürcüstan prezidenti Salome Zurabişvili özünün X-dəki hesabında aksiyaçılara dəstək verdiyini bildirib. Tiblisidə vətəndaş cəmiyyətinin Dırnaqçı Rusiya qanunlarına qarşı kütləvi dinc nümayişi baş tutdu. Su şırnaqları və qaz tapançaları olan xüsusi təyinatlar Avropanın gələcəyini müdafiə edən mülki şəxslərə qarşı hərəkətə keçməyə hazırdır. Həbslər aparılır. Gürcüstan sovetləşməklə heç cür barışmayacaq deyə prezident vurğulayıb.